bu şehit benim evladım olduğu için demirəm. Bir ölçə, bir torpaq, bir rayon şehit verirsə, o rayon borcunun borcudur o şehidə həmişə layiq olmağa. Allah heç anıya süfrəsinin başında bir stolun boş qalmağın, bir nimçənin sahibsiz qalmağın qismət eləməz. Allah heç bir anaya ikinci dəfə övladına lay lay deməyi qismət eləməz. Allah heç bir anaya övladının evdən əşyalarını yığışdırmağı nəsib eləməz. Allah heç bir anaya atıya övladının bəy otağına girməmiş bəzəli məzarını ziyaret eləməyi qismət eləməz. Və ən sonda deyirəm, Allah heç atıya anaya övladının başında yasın, Quran oxudurmağı qismət eləməsin. Bu həmişə övladların borcu olsun. Gözündən bulut kimi, dağ başından duman kimi, ömrümüzdən xəyal kimi, keçən oğlum. Arzuların oldu yalan, könül bağın qaldı talan, arzu əkib, sevgi əkib, ayrılığı bitən oğlum. Həyat adlı bu ümmandan qismətini alamayan, sevdiyinə qovuşmadan bu dünyadan köçən oğlum. İndi artıq həsrətindir bir də anam, gecə gündüz gözlərindən axır lisan, səadəti, xoşbəxtliyi aldırmadan, şəhadətin şərbətini bir nəfəsə içən oğlum. Sağ ol. Bana ağlama, qara bağlama, oğlum şəhid oldu. Yarım ağlama, ürəyi dağlama, qəbrin nurla doldu. Ana ağlama, qara bağlama, oğlum şəhid oldu. Yarım ağlama, ürəyi dağlama, qəbrin nurla doldu.